Değerli şaire Leyli Nur qələmində. Yalan danışmağı bacaran bilir. Yalan ayaq tutar, amma yeriməz. Şərlə yalan ilə yoğrulan dillər bir gün öz sözünü deyə də bilməz. Haqqı tapdalamaq asandır, amma haqqın qarşısında baş dik qalmaz heç. Zülm ilə qurulan taxtın ömrü az, ədalət gələndə hökm sürməz heç. İnsan nə əkirsə, onu biçəcək. Hər sözün hesabı bir gün gələcək. Yalanın kölgəsi günəşdən itər. Haqqın çırağı ilə qaranlıq yanar. Haqq gecikər, amma heç zaman itmir. Zülmün sarayları bir gün dağılır, vicdanı kör olan yoluna azır, ədalət önündə pərdə açılır. Leyli deyir, bugün taxtlar qurular, yalanın bəhrəsi bir gün quruyar, haqq ilə yaşayan başını dik tutar, zalimin hökmünü zaman tutar. Yalan danışmağı bacaran bilir, yalan ayaq tutar, amma yeriməz. Şərlə və böhtanla yoğrulan dillər həmin topuq salar, danışa bilməz. Haqq gecikə bilər, itkin düşməz heç. Zülmün divarları bir gün sular, vicdan susmasa da zaman danışar. Gizlənən həqiqət üzə çıxarlar, gizlənən həqiqət üzə çıxarlar.